Salam dəyərli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir möhtəşəm tikilmiş həyət evi zəzə çəkib təqdim edirik. Bu ev yerləşir Masazırda, çox yaxşı yerdə, asfalt küçənin kənarı, dayanacağın 30 metrliyində, məktəbin 100 metrliyində. Tikilib bu ev şəxsi istifadə üçün na tamam tikilidir. Təxminən 1-8 il qabaq bu tikilibdir və bura təxminən 200, üzr istəyirəm 280 min manat pul xərclənib. Sadəcə olaraq hal-hazırda qalıb yarımçıq. Baxın bura həyətidir. kifayət qədər iri həyət var. Ümumilikdə 8 sotda tikilib. Beton kolonla təbii ki, mərtəbə 4 otaq, 4 mərtəbə də bu. 4 mərtəbənin hər birinin arası monolit betonla tikilib. Giriş qapısı nəzərdə tutulub burada, amma dəyişib burdan qoymaq olar. Bu əl damı da artıq əşyaların yığılması üçün qazanxana burda yığılacaq. Gəlin daxil olaq evə. Mən eyvandan sizə daha gözəl görünüşünü göstərəcəm baxışın filan. İndiki qiymətlərlə belə deyək. Bu torpağı alıb bu tikintini bu hala gətirməyin qiyməti satış qiymətindən qat-qat baha olacaq. Baxın görün necə möhtəşəm tikilidir. Burda geniş zal var. 11 otaqdır ümumilikdə. 11 otaq nəzərdə tutulub, baxın. Beton kolon. Təbii ki, hər bir mərtəbənin arası monolit beton. Bu 1-ci mərtəbədir. Burada hər mərtəbədə deməli, camaşırxana, baxın, bax bu camaşırxana kimi nəzərdə tutulub. Burada ayrı-ayrı hamam tualet. Hər ikisi ayrı. Hər mərtəbədə bu formadadır. Və 1-ci mərtəbədə geniş Çox geniş və iri mətbəxi. Bu piləkənlə qalxanda birinci mərtəbədə məsələn 2-dir. Gəlin bu piləkənlərlə düşək birinci mərtəbəyə. Buranı balaca idman zalı kimi nəzərdə tutulmuşdu. Sadəcə ola tikinti yarımçıq qaldığı üçün iş görülmüyüb. Otaqlar da var burada. Bu birinci otaq. Daha sonra Burda sistem elə düzəldilib ki, qapalı hovuz tikmək də mümkündür. Bu ikinci otaqdır, qaranlıqdır, görsənmir. Burda iri otaqdır. Bu otağa e, deməli evin həyətindən də keçmə yeri var, həm evin içindən, həm həyətindən. Onu dedirdim ki, burda sistem elə çəkilib ki, üzmə hovuzu tikmək istəsəniz tikə bilərsiniz. Qapalı üzmə hovuzu olur onda. Qalxaq ə e, digər mərtəbəyə, 3-cü mərtəbəyə. 3-cü mərtəbədə olan mə, otaqlarla tanış olaq. 3-cü mərtəbədə yataq otaqları nəzərdə tutulub. Digər mərtəbədə olduğu kimi, bu mərtəbədə də yenə çamaşırxana və ayrı-ayrı hamam -ayrı tualet və 4 yataq otağı. Bu birinci yataq otağıdır. Daha sonram ikinci yataq otağı. Burda 3-cü yataq otağı. Və 4-cü yataq otağı. fəxminə 120-130 min manat təcrələnən puldan 120-130 min manat ucuz satılır bu ev. Ev çünki çox pul xərclənilib. Qalıq 4-cü mərtəbiyə. Çox əla tikilib. 4-cü mərtəbədə olan otaq. Bu mansarddır, amma Geniş zal. Beton riqerlərə fikir verin. 4-cü mərtəbədə belə u qoyulub. Yenidən bir otaq 11 otaqdan ibarətdir bu ev. Və burdan çıxış var. Deməli eyvana. baxışı bu formadadır. Gəlin pəncərəni açaq, pəncərədən sizə göstərək, baxın. Bu gördüyünüz tikili məktəbdir. Qeyran Vatan, üzr üz üz istəyirəm, toz qonlu olan mənzərəsi əladikintidir. Tutunacaqdı qeyd etdim əvvəldən 15 metrliyində. Ətraflı məlumatı öyrənmək istəsəniz, YouTube kanalımıza abunə olun və biz Instagram səhifəmizdə izləyin. Bundan əlavə sizdə satışlan məhsulunuz varsa bizə müraciət edin, ən qısa müddətdə satışınıza kömək edək. Bu günə bu qədər, təşəkkür edirik.